Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Azerbaycan'ı bütün beynəlxalq platformalarda dəstəkləyirik. Oxu24.com xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ağdamda yerləşəcək Qarabağda ateşkəsə nəzarət üçün Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzində xidmət edəcək Türk hərbçilərə xitabında deyib. O, Türkiyə ilə Azərbaycanın bir millət, iki dövlət yanaşmasını qəlblərinin bir-birinə bağlı olduğunu bildirib, keçmişi şan və şərəflə dolu olan Türkiyə ordusu bugün 3 qitədə xidmətinə davam edəcək. Mən ölsəm şəhid olsam, Türk əskəri bütün dünyada və Azərbaycanda ona verilən vəzifəni yerinə yetirəcək. Suriyadan Liviyaya, Somalidən Kosovaya, Əfqanistandan Qətərə qədər bir çox yerdə sülhün, əminamanlığın və sabitliyin qorunması üçün mübarizə aparan bütün əskərlərimizə uğurlar arzulayıram. Rəbbim bizim köməyimiz olsun. Azərbaycandakı dəyərli əskərlərimizi bir daha ürəkdən təbrik edirəm və sizi yeni il münasibəti ilə təbrik edirəm. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 31-də Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akarın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Azərtacın xəbərinə görə nümayəndə heyətinə Türkiyə Silahlı Qüvvələrinin Baş Qərərgah rəisi Yaşar Gülür, Türkiyə Respublikasının Quru Qoşunları Komandanı Ümit Dündar və Türkiyə Respublikasının Hərbi Dəniz Qüvvələri Komandanı Adnan Özbal daxildir. Prezident İlham Əliyev müharibə və ya 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təsis edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2008-ci il 9 sentyabr tarixli 823 nömrəli fərmanında dəyişiklik edilməsi barədə fərman imzalayıb. Fərmana əsasən, müharibə və ya 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdü dərəcə əlilliyi olan şəxslərə 250 manatdan 400 manata, birinci dərəcə əlilliyi olan şəxslərə 230 manatdan 350 manata, birinci dərəcə əlilliyi olan şəxslərə 210 manatdan 300 manata qaldırılıb. Bu fərman 2021-ci il yanvarın 1-dən qüvvəyə minir. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev ümumi səbəblərdən birinci dərəcə gözdən əlilliyi olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təsis edilməsi haqqında fərman verib. Fərmanda aşağıdakılar bildirilir. 1. Ümumi səbəblərdən birinci dərəcə gözdən əlilliyi olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdü təsis edilsin və onun aylıq məbləği 210 manat müəyyən olunsun. 2. Müəyyən edilsin ki, bu fərmanın birinci hissəsi ilə təsis edilən Azərbaycan Respublikası Prezidentinin təqaüdünü dövlət büdcəsində Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə nəzərdə tutulmuş xərclər hesabına həmin nazirlik ödəyir. 3. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etsin. 4. Bu fərman 2021-ci il yanvarın 1-dən qüvvəyə minir. Hazırda Azərbaycan, Ermənistan-Türkiyə dəhlizinin formalaşmasına da böyük önəm veririk, ilkin tapşırıqlar verildi. Biz yaxın günlərdə Horadizdən Zəngilana qədər, Ermənistan sərhədinə qədər dəmir yolunun tikintisinə başlayacağıq, artıq texnikin iqtisadi əsaslandırma hazırlanır. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 31-də Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akarın başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Qısa müddət ərzində müvəqqəti olaraq Horadizdən Zəngilana qədər yolda çəkildi. Mən özüm o yolla getmişəm, rahat, yüksək sürətlə getmək olar. Hesab edirəm ki, dəmir yolunun tikintisi maksimum 2 il çəkəcək. Ancaq bizim fikrimiz ondan ibarətdir ki, bu tarixi gözləməyək həm dəmir yolu ilə Horadizə qədər, ondan sonra tırlarla daşımalar aparıla bilər. Bu artıq bizim gündəliyimizdə olan vacib məsələdir. Hesab edirəm və əminəm ki, biz artıq Azərbaycandan, Ermənistan və Naxçıvan ərazisindən Türkiyəyə ilk yükləri göndərə və əks istiqamətdən qəbul edə bilərik. Beləliklə, noyabrın 10-da imzalanmış bəyanatın önəmli hissəsi olan Naxçıvan dəhlizinin açılması da həyata keçiriləcəkdir, dövlət başçısı qeyd edib. Prezident İlham Əliyev Azərbaycan Respublikasında 2021-ci il üçün yaşayış minimumu haqqında qanunu imzalayıb. Sənədə əsasən, əhalinin əsas sosial-demografik qrupları üzrə yaşayış minimumunun məbləği müəyyənləşib. Belə ki, 2021-ci il üçün yaşayış minimumu ölkə üzrə 196 manat əmək qabiliyyətli əhali üçün, 207 manat pensiyaçılar üçün, 162 manat uşaqlar üçün, 175 manat məbləğində müəyyən edilib. Qanun 2021-ci il yanvarın 1-dən qüvvəyə minir.
Prezident İlham Əliyev əmək kitabçasında müvafiq qeydiyyat aparılan əsas iş yeri üzrə elmi müəssisə və təşkilatlarda və ya təhsil müəssisələrində azı 25 il çalışmış. Elmi dərəcəsi olan işləməyən əmək pensiyası hüququ olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təsis edilməsi haqqında fərman imzalayıb. Fərmana əsasən əmək kitabçasında müvafiq qeydiyyat aparılan əsas iş yeri üzrə elmi müəssisə və təşkilatlarda və ya təhsil müəssisələrində azı 25 il çalışmış elmi dərəcəsi olan işləməyən. Əmək pensiyası hüququ olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdü təsis edilsin və onun aylıq məbləği elmlər doktoru elmi dərəcəsinə görə 200 manat, fəlsəfə doktoru elmi dərəcəsinə görə 120 manat müəyyən olunur. Nəhayət sonuncu məsələ Türkiyə-Rusiya Monitoring Mərkəzidir. Azərbaycan bu məsələ ilə bağlı da öz öhdəliyini yerinə yetirir. Azərbaycan tərəfi indi Ağdam bölgəsində bu monitoring mərkəzi üçün bina inşa edir. Bu monitoring mərkəzi yaxın 10 günə, maksimum 2 həftəyə hazır olacaqdır. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 31-də Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akarın başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Bildiyimə görə, artıq Türkiyə tərəfi də fəaliyyətə başlamaq üçün tam hazırdır. Yəqin ki, siz Rusiya tərəfi ilə də təmaslardasınız, monitoring mərkəzinə qədər tez fəaliyyətə başlasa o qədər də yaxşıdır. Çünki müharibədən təxminən 2 ay keçməsinə baxmayaraq, hələ də təhdidlər, təhlükələr var. Nəzarətsiz erməni silahlı birləşmələri bizim ərazimizdə fəaliyyət göstərirlər və onların bir hissəsi çıxmaq, təslim olmaq istəmirlər. Ona görə bu təhdidi aradan qaldırmaq və gələcəkdə bütövlükdə bölgəmizdə sülhün, sabitliyin təmin edilməsi üçün monitoring mərkəzi mütləq olmalıdır. Çünki əfsuslar olsun ki, Ermənistanda bəzi siyasi qüvvələr revanşist fikirlərlə yaşayırlar. Açıq bəyanatlar verirlər ki, gün gələcək onlar Azərbaycana qarşı müharibə aparacaqlar, Azərbaycan torpaqlarını işğal edəcəklər. Bu, onlar üçün özünə qəsd olacaq. Təbii ki, belə cəhdlər dərhal yerindəcə aradan qaldırılacaq, ancaq bu təhdidlər var. Ona görə bu bölgədə monitoring nəzarət aparılmalıdır və Türkiyə-Rusiya mərkəzi bu funksiyanı əminəm ki, şərəflə yerinə yetirəcəkdir, Prezident bildirib. Azərbaycanın birinci vitse-prezident Mehriban Əliyevan dünya azərbaycanlılarını təbrik edib. Mehriban Əliyeva rəsmi Instagram səhifəsində dünya azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə paylaşım edilib. Paylaşımda deyilir, əziz həmvətənlər, sizi 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə təbrik edir. Hər birinizə xoş arzularımı çatdırıram. Yola saldığımız il yaddaşımıza şanlı zəfər ili kimi əbədi həkk olunacaq. Bu zəfərin qazanılmasında xalqımızın sarsılmaz birliyi, həmrəyliyi, qətiyyəti və iradəsi müstəsna rol oynayıb. Bu bütün məsələlərin öhdəsindən uğurla gəlməyimizə imkan yaradan birliyimiz günü-gündən möhkəmlənsin. Uca Tanrıdan hər birinizə möhkəm can sağlığı, uzun ömür və xoşbəxtlik, vətənimizə sülh, əminamanlıq və tərəqqi diləyirəm. Azərbaycanın milli qəhrəmanı adı verilmiş şəxslərə, şəhid ailələrinə, eləcə də ümumi xəstəliklə, hərbi xidmət dövründə xəstələnmə ilə, əmək zədəsi və peşə xəstəliyi ilə, hərbi əməliyyatlar keçirilən zonada olmaqla əlaqədar Çernobıl AES-də qəzanın ləğvi ilə bağlı səbəblərdən birinci dərəcə əlilliyi olanlara verilən prezident təqaüdünün məbləğləri artırılıb. Bununla bağlı prezident İlham Əliyev fərmanlar imzalayıb. Fərmana əsasən, Azərbaycanın milli qəhrəmanı adı verilmiş şəxslərə verilən prezident təqaüdünün məbləği 1500 manatdan 1800 manata, şəhid ailələrinə verilən prezident təqaüdünün məbləği 300 manatdan 500 manata, xəstəliklə hərbi xidmət dövründə xəstələnmə ilə əmək zədəsi və peşə xəstəliyi ilə hərbi əməliyyatlar keçirilən zonada olmaqla əlaqədar. Çernobıl AES-də qəzanın ləğvi ilə bağlı səbəblərdən birinci dərəcə əlilliyi olan şəxslərə verilən prezident təqaüdünün məbləği 100 manatdan 130 manata artırılıb.